Azərbaycan Xalq Cümhuriyyəti dövründə Azərbaycanın hərbi dəniz donanması da yaradıldı. Beləliklə, 1919-cu ilin yayında ingilislər Bakını tərk edərkən şəhər limanının idarəçiliyinə və hərbi gəmlərin bir hissəsini Azərbaycan hökumətinə təhvil verdilər. Bu gəmlərin əsasında Azərbaycan Xəzər hərbi dəniz donanması təşkil olundu. Azərbaycan hökumətinin bu tədbiri ölkənin dəniz sərhədlərinin qorunmasında mühüm addım oldu. Lakin bu addım General Denikinin başçılıq etdiyi Cənubi Rusiya Silahlı Qüvvələrin kəskin etirazı ilə qarşılandı. Silahlı Qüvvələrin Hərbi Dəniz Donanmasının Vitse Admiralı Gerasimovun Azərbaycan hökumətinə verdiyi notada Azərbaycan Xəzər Hərbi Dəniz Donanmasının ləğv edilməsi tələb edilirdi. Burada qeyd olunurdu ki, Xəzərdə hərbi donanma saxlamaq hüququ yalnız Rusiyaya məxsusdur. Bu əsasız nota Azərbaycan Dövlət Müdafiə Komitəsində müzakirə edildi. Cənubi Rusiya Silahlı Qüvvələri Baş Komandanlığına göndərilən cavab notasında bildirildi ki, Xəzərdə donanma saxlamaq hüququ Azərbaycan dövlətinin suveren hüququdur. Azərbaycanın limanları və ticarət gəmiləri vardır. Bu gəmilər Azərbaycan bayrağı altında üzəcəkdir. Azərbaycan hökumətinin qətiyyəti və göstərdiyi diplomatik səylər öz nəticəsini verdi. Denikin beynəlxalq ictimaiyyətinin sərt reaksiyası ilə üzləşdiyindən bu iddialardan əl çəkdi. Azərbaycan hökumətinin hərbi nazirliyi hərbi donanmanın maddi texniki bazasını gücləndirilməsinə diqqəti artırdı. 1992-ci il aprelin 7-sində Azərbaycan Respublikası Hərbi Dəniz Qüvvələrinin qərargahı mühafizə və təminat rotası yaradıldı. Xəzər Hərbi Dəniz Donanmasının 25% və Ali Hərbi Dənizçilik Məktəbi Azərbaycan Respublikasının ixtiyarına verildi. 1992-ci il iyunun 26-sında Bakılı Keşikçi gəmisində Azərbaycan Respublikasının dövlət bayrağı qaldırıldı. 1996-cı ildə Ali Hərbi Dənizçilik Məktəbi əsasında Dəniz Akademiyası təşkil olundu. Azərbaycan Prezidenti Heydər Əliyevin fərmanına əsasən hər il avqustun 5-i Azərbaycan Respublikası Hərbi Donanma Günü kimi qeyd olunur.